Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillah ve ba'd. 375 numaralı sualda kardeş soruşur ki, ahirete inanmayanlara ne nasihat ederdiniz? Birincisi, ahirete inanmayan olabilsin ki, Allah subhanahu teala'nın özüne ve onun kitabına inanır. Eğer onun kitabına inanırsa, Allah subhanahu teala Kur'an-ı Kerim'de misal çekir. Vallahu enbetekum minel ardı nebate. ثُمَّ يُعِيدُكُمْ ف۪يهَا وَيُخْرِجُكُمْ اِخْرَاجَ Allah sizi yerden ot kimi çıkaracak ve sonra sizi oradan ekecek ve oradan sizi çıkaracaktır. Oradan ot kimi sizi çıkaracaktır. Ve başka ayda Allah subhanahu ta'ala misal çekiyor. وَضَرَبَ اللّٰهُ مَثَلًا وَنَسْيَ خَلْقَهُ قَالَ مَنْ يُحْيِي الْعِظَامَ وَهِيَ رَمِيمٌ Allah öz yaratılışın undanlar için misal çekir. Onlar deyirdiler ki sümük yani çürüyüp gedenden sonra onu kim yarada bilər? Allah subhanahu taala bundan bir neçə ay sonra onun cevabını getirir. Deyir ki قُلْ يُحْيِيهَا الَّذِي أَنْشَأَهَا أَوَّلَ مَرَّهُ وَهُوَ بِكُلِّ خَلْقٍ عَلِيمٍ Denen ki Allah onu yaradan kim yaratacak? Allah hansı ki o onu ilk önce yaratmıştı. O her bir yaradanın hakkında malumatı, geniş malumatı var. Hansı ki ilk önce onu kim yaradı? Ölmemişten kabak, sümük olmamıştan kabak kim yaradı? Allah yaradı. Ve onu ölenden sonra da Allah yaradır. Yaratacaktır. Eləcə də Allah subhanahu taala başqa ayda buyurur ki: "Əyəhsəbul insanu en yutraka suda?" Bəlkə insan öz başına qoyulacağını güman edir. Ələm yekun nutfete min mani yumna? O məgər insanın belindən çıxan bir nütfə deyildimi? Thumma kana alaqatan fa xalaqa fa sawa? Sonra laxtalanmış qan oldu. Allah onu yaradıb kamil bir görkəmə saldı. Fəcəalə minhu zəvcəyni zəkərə vəl unsə. Allah ondan bir cüt kişi və qadın yarattı. Əleysə zəlikə bi qadirin alə ən yuhiyyəl məvtə. Məyər bu Allah ölüləri diriltməyə qadir deyil. Yoxdan yaradıb Allah subhanətə Allah bizi. Yoxdan, hansı ki bir damcı nütfədən yaradı. Hansı ki o spermatozoidlər bir damcı insanın bətninə düşür, qadının bətninə düşür və 300 min 300 200 300 milyon spermatozoidlər o yol gedirlər. Allah Subhanahu taala onlardan birini və yaxud ikisini və yaxud üçün dördünü, yəni çox yəni çox az bir hissəsini o yumurtalıqda inkişaf etdirir. İnkişaf etdirir və ondan insan yaranır. Təsəvvür edin, bir damcıdan belə onun içində olan 300 milyon, 200 milyon hüceyrə olur. Onların birindən yaradır. Bir hüceyrədən yaradır Allah insanı. Məgər o yaradılışdan sonra İnsan halına salandan sonra, onu öldürüb, onun əti çürüyəndən sonra o çürümüş əti geri qaytarmaq mümkün deyilmi? Bu, əqli dəlildir. Yəni, Allah subhanahu taala Quranda onlara öz başa düşəcəyi şəkildə onlara misal çəkir. Yəni, Allah üçün də yoxdan yaradmaq daha çətin ola bilər. Yəni, bir insan üçün. Allah yaradır, istədiyini yaradır. Allah ol dedi, olur. Allah subhanahu taala Kur'an-ı Kerim'de buyurur ki o bir şeye ol dese olur. Ve Allah subhanahu taala ana bətnində insana ol deyip olup ve qəbirde de yani ölenden sonra da Allah insanı ölenden sonra da yine de yaratmağa qadirdi. Çünkü birinci dəfə heç nədən yaratmaq mümkündürsə, yaradan bir şey ikinci dəfə inşa etmək daha asandır.
Daha doğrusu Allah bilir. Eğer video çarxlarımızı beğenirsinizsə ve siz de İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyrə vəsilə olun. Unutmayın ki, ilim paylaşıldıqca artar.